Hər vaxtınız xeyirli olsun. Ümid edirəm hər şey qaydasındadır və keyfiniz yerindədir. Keçən videoların birində TikTok izləyici artırma ilə bağlı bir video çəkmişdim. Amma gələn şərhlərdən belə gördüm ki, həmin videoda olan proqramdakı izləyicilər o qədər də qalıcı deyil. Ona görə də yeni bir proqrama və yaxud sayta ehtiyac var idi. Elə isə qarşınızda TikTok azalmayan izləyici artırma videosu. Hər zaman kimi saytın linkini videonun açıqlamasında qeyd eləmişəm. Burada bizə lazım olan 3 hissə var. Sifarişlərim, sifariş ver və qazanç hissəsi. Yuxarıda isə pulumuzun miqdarını görmək olur. Sifarişlərimə daxil olaq. Ən yuxarıda TikTok'a göndərdiyim izləyicilər yerləşir. Bu sifarişin kodu 252-dir. Bunu yaddan çıxarmayaq ki, növbəti dəfə göndərəndə eynən bu izləyicilərdən göndərək. Sifarişə ver hissəsinə daxil oluruq. Burada istənilən şəbəkəyə yeni sifarişlər vermək olar. Hər şeydən əvvəl yuxarıdakı günlük bonusu toplamalıyıq. Robot olmadığımızı təsdiqləyəndən sonra orada bizə verilən kodu Telegramdakı bu bota göndəririk. Elə bu sırada TikTok'a da daxil olaq və hal-hazırda 30 izləyicimiz var. Səhifəni yeniləyəndə artıq bonusumuz da hesaba gəlmiş olur. İndi də gəldik bu saytdan ən çox pul qazanacağımız hissəyə. Qazanc hissəsində başqalarının hesablarını izləyərək ya da bəyənərək pul qazanmaq olar. İndi biraz pul toplayaq və bu pulu öz hesabımıza göndərək. İstədiyiniz qədər pul toplayandan sonra burada geri çəkilmək sözünə basın və məbləği hesabınıza göndərin. İndi gəldik əsas məsələyə. Yeni sifarişə daxil olun, buradan TikTok, 252 kodlu izləyiciləri seçin və indi bizim pulumuz nə qədər izləyici göndərməyə çatır deyə kiçik bir riyazi hesablama. Sifarişi də göndərdik və təxmini 1 saatdan sonra yenidən yoxlayarıq. Yenidən sifarişlərimə baxaq. Burada tamamlanmış göstərir, yəni hamısı gəlib. İndi telefonda TikTok'a daxil oluruq, 41 bildiriş və hal-hazırda 73 izləyicimiz var. Bu deməkdir ki, 40 əvəzində 43 gəlib. Bu izləyicilərin az-az gəldiyini düşünürsünüzsə, çox gəlib qalıcı olmamağındansa elə az-az gəlmək yaxşıdır. Bu günlük deyəcəklərim bu qədər idi. Başqa videolarda görüşmək ümidi ilə özünüzə yaxşı baxın.